Özü təqdim edeyim. Hüseynova Kifayət Hökum qızı, Səbəhər rayon sakini, 1-ci qrup 50. Oğlum, biz Səbəhəli rayonunda, bütün Səbəhəli rayonunun bələdiyyəsi, icra hakimiyyəti, hamısı bilirdi ki, biz bir ildə pulu verə bilmirik. Çox zülümlə əlləşirik. Bələdiyyə gedirdik, bələdiyyə deyirdi. Deyirdim, mənə 100 manat yardım edeyim, bələdiyyə deyirdi, bizim fondumuzda pul yoxdur. Əhalinin Sosial Nazirliyində xəbəri var idi. Əhalinin Sosial Nazirliyinə gedirdi, maddi yardım istəyirdim. Deyirdilər, devlətin fondunda pul yoxdur. Ünvanlı yardım deyə kasplara verirlər, güya kasplara. Amma kasplara verilmir, hamısı barırlar alır. Cənab Prezidentimiz YouTube-da özü də çıxış elədi. Nazirə tapşırdı, yeni gənc nazirimiz Sahil Babayeva ki, ünvanlı yardım varlılara verilir, kasplar az qalır. Yalandan verilir hamısı. Ünvanlı yardım bu günə qədər nazirlikdən də mənə ünvanlı yardım verilməyib. Ünvanlı yardım alanlara da yazırıq, atqaz gəlir. Niyə bilmirəm? Mənim ərim yox, oğlum yox, qazananım yox, gətirənim yox. Aldığım 155 manatdır. Bunu kiriyə mi verim, işığa qaza suya mı verim? Onkoloji xəstəyəm, ürək çatışmamazlığım var, ürək xəstəsiyəm, şəkər xəstəsiyəm, 11 xəstəliyim var. Mən 155-i dərmana mı verim, evə mi verim, yeməyə mi, işığa qaza suya mı? Nazirliyində, Səbəhəli icranında, Səbəhəli bələdiyyəndə hamısının xəbəri var. Harada gedirdim, təhqir olunub geri qaydırdım. Sonuçta sizdən çıxartdılar. Bəli. Ev pulunu verə bilmədik, evdən çıxdıq. Həyatımdan bezdim. Səbəhəli rayonunun yəni bələdiyyəsi, icrası, ondan sonra əhalinin Sosial Nazirliyində hətta polis, nazir girən qapıda duran polis, o qəbul qapısında duran polislər çox yaxşıdır. Nazir özü girdiyi qapıdan orada dayanan polis, səhv eləmirəm, Sadı Bəxtiyardır. Prezident aparatına getmişdim mən. Orada Əli müəllim dedi, təzə nazirimiz get, sizə kömək eləyər. Bu, obri nazir kimi deyil. Getdim, nazir özü girən qapıda, qapıda axıran duran içəridə, polis, səhv eləmirəm, Sadı Bəxtiyardır. Dedim, nazirin qəbuluna, dedi, olmaz. Dedim, cəmaat girir, çıxır axı. Dedi, cəmaat girir, çıxır, sənə olmaz. Dedim, mən Azərbaycanlı deyiləm mi? Aynən qayıt ki, sən məni təhqir eləyirsən. Polis başladı məni şantaj eləməyə. Çarəm kəsildi, oradan çıxdım, gəldim. Evdən dağıtılanda həyatımdan bezdim. Getdim İnzeysdə, Xətari rayonunda. 194 nömrəli məktəbin yanında töküldü küçüyə. Oradan da Xətari rayonunun İnzeys qəsəbəsinin polisləri gecə ilə gəldi bizi yolun qırağından yığdılar. Apardılar 10 metr qabağa, un sexi var idi. Çürək pişən sex. Onun yanına yığdılar. Orada qaldıq. 3 gün, 2 gün mü, 3 gün mü? 3 gün orada qaldıq. 3 gündən sonra un sexinin rəisi dedi, burada olmaz. Bura mənim şəxsi yerimdir. Onu da qınamıram. Adam çörək pulu qazanırdı. Xətainin polisləri bizi müqavimət belə icranı, Xətai icradan Xətainin polislərinə göstəriş verildi ki, müqavimət göstərmişdi olsanız, yığın aparın tökün Səbəhəli rayonuna. Xətai rayonunun polisləri düzdür, bizə polis müqavimət göstərmədi, amma icradan çox kobud, yəni belə bir göstəriş verildi. Bəli. Sonra orada JEK-in müdürü var, adım bilmirəm. O JEK-in müdürü ilə Xətainin polisləri bizi yığdılar, gətirdilər Səbəhəli icranın qabağına. Ayın 22-si günü, keçən ayın 22-si günü. 22-si günü də Səbəhəli rayonunun əvvəlki icranın birinci mavini Abid müəllim həmin günü icra batısı təyin olunmuşdu. Çox gözəl işləyir. İcra batısı təyin olunan günü Xətainin polisləri getdi ki, bu sizin ərazinizin adamıdır, bunu niyə küçələrə salmışsınız? Əlil adamdır, niyə buna yiyə durmuşsunuz? Dedi, Əlil sara qəlbi dora qoyun. Hardan gətirmişsiniz bunu, 5 qarışı qaytarın, tökün ora. Dedim, Abid müəllim, prezidentə, cənab prezidentimiz kasıblar üçün canından, qanından keçir. Mən bunu cənab prezidentə çatdıracam. Dedi, İlhama demirsən, istəyirsən get Mehribana de. Mən bugündən buranın icra batçısıyam, mənim dediyim olacaq, mən sana ev verməyəcəm, torpaq verməyəcəm, hələ işə qoyulduğu 2 saat idi.
Gör bu adam bir il vəzifədə işləsə, Səbari rayonunda adam qalmayacaq. Bu da belə. Bizi yenidən qaytardılar Enzeys qəsəbəsinə. Getdi Enzeys qəsəbəsində. Orada da un sexinin müdürü qoymadı Veş Tökülək və icranın işçiləri. Yenidən bizi Xətayinin polisi, Xətayinin JEK-inin işçisi, müdürü. Ondan sonra gətirdilər bir nömrəli yataqxananın yanına. Space-in yanına. Oranı biz tanımırdıq, onlar özləri tanıyırdı. Gətirdilər bizi, tökdülər ora. Enzeys Yasamalda küçədə qaldıq. 8 günmü, 7 günmü, 9 günmü bilmirəm. Orada Space-in yanında küçədə qaldıq. Bir nömrəli yataqxananın həyətində. Qaşqınlar sağ olsun. Qaşqınlar bizə çox kömək elədilər. Az qaldıq, yeməyimizi verdilər. Uşaq yağış istatdı, paltarı olmadı dəyişməyə. Uşaqlarının paltarını, ayaqqabısını verdilər. Təşəkkür edirəm bir sali yataqxanada olan bütün qaşqınlara. Qaşqınlar bizə yəyə durdu. Sonra da Yasamal rayon icra hakimiyyətində Təravət xanım var. O, bir də Yasamal rayon əhalinin sosial fondunda işləyən Oqtay müəllim. Gəldilər bizə, dedilər Veşoz'u yığıb, sizi aparırıq sığınacağa. Gedirsinizmi? Dedim, gedirəm. Dedi, sığınacaqda olurlarsa sizə ev veriləcək. Dedim, amma mən birinci mərtəbədən yuxarı qalxa bilmirəm. Mənim qarnımda 50 kilo onkoloji xəstəliyim var. Görürsən oğlum, qarnım nə haldadır. Bax, açın bax. Bax bu qarnına. Təravət xanım da bunu görə-görə. Oqtay müəllim də bunu görə-görə dedi, yox, birinci mərtəbədə sizə yer verirlər. Bizi icranın maşınına yığdılar veşimizi. Nətər gəldi, tökdülər. Təsəvvür elə fermiyə heyvan aparırdılar. Elə köbutçasına. Apardılar, veşimizi atdılar. Sığınacaqda padvala. Dedim, bizə otaq demişsiniz. Otaq verin də veşimizi yığaq. Bax, orada sizə səsləri də bayaq təqdim elədim. Səslə Anar müəllim danışır. Səsləri də xahiş edirəm, canlı yayma verin. Oranın işçisi öz deyir, deyir sizi nazirliyin işçiləri başından eləyib, nə bilim bir iki də artıq söz deyir onların haqqında. Müdür öz deyir, biz neyin yiyək, bizliyə nə var? Birinci mərtəbədə işçilərdir, iki də kişilərdir, üçüncə qadınlar. Üçüncü mərtəbədə də otaqda bir neçə qadından qalacaqdıq biz. Və üçüncü mərtəbəyə məni öldürsələr belə çıxmağım mümkün deyil. Ümumi məsələn, orada sığınacaqda sizə qarşı münasibət edəcək? Yox, sığınacaqda, bax, bizi gecə veşimizi padvalatdılar, özümüzə koridorda, şəkilləri də sizə vermişəm, qardirofda, tualetin qabağında qardirofda, balaca divanı idi, qırmızı divan. Onun üstündə bir dənə də stol var idi. Yəni, orada gələn qonaqları qəbul edirlər tualetin qabağında. Açıq koridordur. Gecəni biz orada qaldıq. Axşam qreçka verdilər. Qırduzuydu, mən şəkər xəstəsiyəm. Və məlum edeyim ki, uşaq da yolda azarlamışdı küçədə qalanda. Həm allergiya vermişdi, həm 41 qızdırmada. Sığınacağın özündə bir gecədə 2-3 dəfə təcili yardım gəldi uşağın üstünə. 41-dən yemirdi qızdırma. Gecə biz o yeməkləri yemədik. Səhər-səhər süddaş verdilər. Malako ilə yəqin ki pişmişdi ya da peso. Onun içinə bəlkə bir kilo peso atmışdılar. Mən şəkər xəstəsiyəm. Uşaq da allergiyalıydı, 40 qızdırmadaydı. Yenə yemədik. Günorta mərci şorbası deyə bir şey pişirdilər. İçində mərcidən əsər əlamət yox idi. Soğan doğramışdılar mənim barmağım boyda. Və içində bir pomidoru iki bölüb tullamışdılar. O nətər yemək idi bilmədik. Nə yaxşı ki, biz oradan qalxanda Fatimə adında xeyriyyəçi qız var idi. Bizim beşimizi icra maşına yığanda 3 dənə qız idi. Onlar bizə 2 kiloluq bankadan sup gətirmişdi. Çörək gətirmişdi, uşağa sok gətirmişdi, meyvə. Gecə sığınacaqda o xeyriyyəçi Fatimə qızımın. Təşəkkür eləyirəm ona da. Onun gətdiyi yedik. Sabahsı günü də biz dedik, gedirik. Sonra Azad Söz kanalının jurnalisti Sevinç xanım o məndən əlaqə saxladı. Dedim, Sevinç xanım, vəziyyət belədir. Biz aç süt qalır, orada ölürük burada, ayaq altında. Dedi, bəs sizə otaq veriblər. Dedim, gəl gözünlə bax, gör burada otaq varmı?
O da gəldi, dedi onunla məni jurnalist olaraq içəri buraxmayacaqlar. Xalaqızad ilə gəlim. Xalaqızad ilə gəldi içəri. Otduğumuz yerdə qardırovda başımızın üstündə kamera var idi. Kamera çəkirdi, çəkiliş mümkün olmadı. İşçilərin biri gedib biri gəlirdi. Tualetə girdik, mən ulitazda oturdum. Canlı yayıma keçdi jurnalist. Canlı yayım elədi. Orada da sözümü dedim. Sonra jurnalist çıxıb gedəndən bir saat sonra biz çıxdıq getdik. 99.33-ə maşın çağırdıq. 6 manat 70 qəpik. Gəldik şəhərə. Yasamal icranın qabağına. Onlar da tez radioya məlumat veriblər ki, Kifayət xanım bizim otağımızı bəyənmədi. Xalası qızı ilə getdi. Hansı otağı vermişdi Zanar müəllim? Hansı otaq? Anar müəllim, sizin məndə səs yazınız var. İlqar oğlum, sizin məndə səs yazınız var. Və Kanal 1-in rəhbəri Teymur müəllimə təqdim eləmişəm səsləri. Yəni, burada danılası heç bir dana bilməzsiniz də. Danılası fakt yoxdur. Əldə faktlar var, səs yazmalarınız var, qardirovda yatdığım şəkillər var. Jurnalist çəkib, o Xalaqızad ilə gələn jurnalist idi. Hələ işçiləriniz də köbut-köbut deyəndə xalam qızı gəlir, qayıtlar, aya qoymayın, İrasim gəlir. Bu nə mədəniyyətsizlikdir Mehriban xanım Əliyevanın dediyi yerdə? Bu nə insanlara qarşı köbutluqdur? Azərbaycanın kişi qeyrətli xanımı Mehriban Əliyevanın dediyi yerdə? Bu nə hərəkətdir? Yəni, nə dərəcədə düzgündür bu? Mən Azərbaycan qadınıyam, mən axsaçlı anayam. Erməni deyildim ki, Ermənistandan gəlməmişdim. Sabahsız da gəldik. Oradan da gəldik Yasamal icranın qabağına. Yasamal icrada Təravət xanım ortaya çıxmadı. Yasamalın içində Yasamalın bir işçisi var. Başladı məni şantaj elədi. Dedi, sən 3 ay bundan qabaq burada olmuşsan. Mən sənə maddi yardım eləmişəm. Mən bugünə qədər Yasamal rayonunun bütün kamera qayıtlarını çıxartsınlar və Yasamal icranın 10 illik kamera qayıtını çıxartsınlar. Mən Yasamal rayonunu tanımıram. Mən Səbail vətəndaşıyam, orada yaşamışam. Adama dedim, sən məni şantaj eləyirsən. Gülə-gülə qaçdı, getdi, girdi içəri. Onlardı 45-50 yaşında kişi, oranın içisi idi. Dedim, bunların hamısından cənab prezidentin də, Mehriban xanım Əliyevanın da hamısının xəbər olacaq. Oradan da polis çağırdılar oğlum. 28-ci bölmənin polislərin. Polislər, təşəkkür eləyirəm polislərə. Onlar da əmir quludur. Onlar da bir tikə çörəyinə çıxır. Dedi, ana, biz bilirik siz haqsınız. Amma bizə buyururlar, çarəmiz nədir? Deyirlər, buradan aparmalıyam. Biz apardılar 28-in həyətinə. Oradan dedilər, Space-in yanına 26-cı bölmə baxır. 26-cı bölmənin həyətinə, onlar apardı 26-cı bölmənin həyətinə. Orada da getdi Faiq müəllim, öncə də biz küçədə olanda 26-nın rəisi Faiq müəllim. Mənə söz verdi ki, öz polisinin telefonu ilə danışdı. Polisə dedi, telefonu ver qadına. Biz küçədə olurlar hələ, Space-in qabağında. Dedi, sizə ev tutum, 5-6 aylığın pulum verim, kirəsin. Sonra bir şey fikirləşərik. Yəni, biz onuna deməmişdik. Özü öz polisinin telefonuna zəng eləyib, telefonumu verdirib demişdi. Gəldilər, bizi 28-26-nın həyətinə aparanda Faiq müəllim çölə çıxdı. Qızım, biz ona bildirdik ki, Faiq müəllim, belə bir şey demişdiniz. Sığınacağı da bizə allatdılar. Sığınacaqda yer yoxdur. Koridorda qaldıq. Bizə heç olmasa bircə aylıq ev kirəsi. Dedi, indi gecədir. Bir yerdə gecəliyin. Dedi, qoy girək polisin içərisində oturaq. Uşağa söyüq olar. Dedi, yox, içəri girmək olmaz. Küçədə gecəliyin. Mən gedim evimə yatım. Sabah gələndə sizə bir aylıq ev pulu verərəm. Getdik gecəni. Yenə deyirəm, o bir nömrəli yataqxananın qaşqınlarına Allah kömək olsun. Orada biz bir qonşu umvalid qadını tanıdıq. Şikəst qadın da paralinç vurub, ağzı zada eylidir. Danışa bilmir. Qüsurludur. Allah o qadının kömək olsun. Gecəni getdik, o qadının evində qaldıq. Səhər getdik.
26-cı bölməyə. 26-cı bölmədə Faiq müəllim dedilər burada yoxdur. Amma bildik ki, içəridədir. Gözlədik, sonra məcburən içəridən çıxdı çölə. Çıxanda dedim, mən nə ev tuturam, nə bir şey eləyirəm. Dedim, mən jurnalistləri görən ki, Malta ilə ev tuturduz. Azərbaycanda hər şey saxtadır. Eləməyəcəkdiniz, gecəni bizi bura indi niyə gətirdirirdiniz? Oranın polisi var, Elxandadır deyəsən. Çünki o biri polisin birindən soruşdum, dedi, adı Elxandır. Polis aynə qayıt ki, basın bayra. Yəni, Ağsaçlı Azərbaycan qadınına, şikəst qadına rəis özü çağırsın, gəl bir aylıq ev pulu verim, ged ev tut. Gedim. Sonra rəisin polisi Azərbaycan qadınına, cənab prezident, bas bayra demək nə dərəcədə düzgündür? Mən anayam, 54 yaşım var, ağsaçlı qadınam, şikəst adamam. Bir dəfə demədi, 10 dəfə dedi, oranın kamera qaydını çıxardım, baxdırın. Xahiş eləyirəm, cənab prezident. Cənab Ramil Usubov, sizin polisləriniz paqonundan istifadə eləyir. Sizin kimi qeyrətli oğlanı olan vətənin polisləri cəmaata kobudcasına davranır.